Selamünaleyküm əziz müsəlmanlar. Deməli bu günləri Muxtar Səqəfi haqqında sizə məlumat verəcəm. Nəyə görə Muxtar Səqəfi? Çünki bu gün Ramazan ayının 14-də Muxtar Səqəfinin şəhid olduğu gündür. Muxtar Səqəfi elə bir kəsdir ki, onun haqqında əyyimə, məsumlar gözəl fikirlər söyləmişlər. Və bu günləri cəmiyyətdə Muxtar Səqəfiyə baskı var. Təbii ki, bir qisim şəxslər tərəfindən, hansı ki onlar da Əhl-i Beyt məktəbinə müxaliflərdir. Eyni zamanda Əhl-i Beyt məktəbində olanların bəzi bir qisim insanları da var ki, onlar da Muxtar Səqəfi haqqında yanlış düşüncədədirlər. Hansı ki, bir daha deyirəm, onlar məsələlərin köküne varmadan Muxtar Səqəfi haqqında mənfi düşünürlər. Biraz sonra bu məsələlərə də açıqlama verəcəm. Muxtar Səqəfi özü Hicaz torpağında anadan olubdu və Əhl-i Beyt aşiqlərindən olubdu. Onun deməli atası da Əhl-i Beytə sadiq olubdu, səhabə olubdu və eyni zamanda Muxtar Səqəfi də İmam Hüseyn əleyhissalam, İmam Həsən əleyhissalam və İmam Əli əleyhissalamın peyğəmbərin sevənlərdən olubdu. Ümumiyyətlə, Əhl-i Beyt ailəsinə sadiq olanlardan olubdu. Muxtar Səqəfi Kərbəla hadisəsində iştirak edə bilmədi. Biraz sonra o məsələyə toxunacağam. Və Muxtar Səqəfi Kərbəla hadisəsindən sonra qiyam elədi. Bu qiyam 18 ay davam elədi və Kərbəlada iştirak edən Əyinmənin və onun övladlarının qanını tökən hər bir kəsin qisasını aldı. Və sonraki dönəmdə isə Muxtar Zübeyr övladları tərəfindən Zübeyr, deməli İbn Musəb İbn Zübeyr bu şəxs tərəfindən öldürüldü. Muxtar Səqəfi haqqında qeyd etdiyim kimi Əyinmə çox gözəl fikirlər söylüyübdü. Hansı ki İmam Əli əleyhissalam ona Keysan ləqəbi veribdi, yəni ayıq şəxs. Biraz sonra bu məsələyə də inşallah toxunacağım. Mən əlimdə sizə bir kitab göstərirəm, hansı ki mənim yazdığım Babək Müsəlman olub kitabıdır ki, burada da səhifə 146-da Şiə üsyanlarına toxunmuşam və birincisi Muxtar Səqəfinin qiyamıdır ki, bu 18 ay mübarizə apardı və Əhl-i Beytin qisasını aldı. Muxtar Hicaz torpağında anadan olubdur. Səqəf onun deməli, hansı ki o qəbilədəndir və Muxtar o şəxsdir ki, bir daha deyirəm, Kərbəla şəhidlərinin qisasını aldı. Muxtara hücum kampaniyası var. Bu məsələlər barəsində bir neçə kəlmə demək istəyirəm. Hansı ki qeyd edirlər ki, Muxtar İmam Hüseynə kömək eləmədi, sonrakı dönəmdə gəldi. 3-5 adam öldürdü və özünü sanki belə deyək reklam elədi. Amma tamamilə yanlış bir fikirdir. Hansı ki elə Əhl-i Sünnənin özünün mənbələrində gəlir. Məsələn, Tarixi Təbəridə eyni zamanda deməli İbn Həcər Əsqalanidə, Əl-İsabədə qeyd olunur ki, Muxtar Aşura qiyamından əvvəl Müslim İbn Əqilə, hansı ki İmam Hüseyin Əleyhisselamın Kərbəla deməli hadisəsi olmamışdan öncə Kufəyə yolladığı nümayəndə idi ki, Müslim İbn Əqil hansı ki əmisi oğluydu. Muxtar onu himayə etdiyinə görə deməli Müslim İbn Əqil öldürüləndən sonra atıldı zindana, ta Aşura hadisəsi olana qədər zindanda qaldı. Bəzi kəslər var ki, Muxtara belə dil uzadırlar və deyirlər ki, Muxtar heç kömək eləmədi və sakitdə durdu və eyni zamanda Muxtara atılan iftiralardan biri də güya Muxtar əmisi, hansı ki onun əmisi var idi, bu deməli Mədainin valisi idi. Güya əmisinə deyibdi ki, gəl İmam Həsəni də təhvil verək, hansı ki Muaviyyəyə, Muaviyyə İbn Əbu Sufyana. Təbii ki, bunlar hamısı Muxtara qarşı nifrətdən irəli gəlir. Hansı ki qarşı tərəfin Muxtara olan nifrətindən irəli gəlir. Çünki Muxtar bunları sevənlərin, bunları
hansı ki məhəbbət göstərənlər, hansı ki Yezid və Yezid övladları ki, hansı ki onlara məhəbbətləri var bir qisim insanların və bu günlərdə o proses davam edir. Muxtar hansı ki onların qisasını alıbdır. Ona görə də Muxtara qarşı belə nifrət var. Amma Muxtar o kəsdir ki, bir daha deyirəm, əyimmə Muxtar haqqında gözəl sözlər deyibdir. Və eyni zamanda da bəzi kəslər var ki, Muxtar haqqında deyirlər ki, Muxtar düzgün qiyam eləmədi, Muxtarın qiyamı düzgün qiyam deyil və yaxud da Muxtar burada səhv addım atdı, hakimiyyət davası edirdi və s. və s. belə fikirlər söylüyorlar. Amma Muxtarın niyyəti bu deyildi. Muxtarın niyyəti hökuməti əyinməyə, yəni öz dövründə olan İmam Səccad aleyhisselama ötürmək idi. Sizə bir dənə məsələni qeyd edəcəm. Hansı ki, Muxtarın qiyamına irad tutanlara buradan cavab olaraq. Baxın, bu məlumat keçir Kəşf-i Rizalda səhifə 127-də, hansı ki, orada buyurulur. Ubeydullah ibn Ziyad və Ömər ibn Səd, hansı ki, bunlar Kərbala qatilləridir. Yəni, Ömər Kərbalada Yezid qoşununun başçısıydı, Ubeydullah da ki, Kufənin valisiydi. Deməli, Ubeydullah ibn Ziyad və Ömər ibn Sədin kəsik başını İmam Səccad əleyhissalamın yanına gətirdikləri zaman İmam səcdəyə düşdü və Allaha həmd səna etdikdən sonra buyurdu, Allah Muxtara xeyr əvəzi versin. Baxın, əgər Muxtar pis idisə və Muxtar öz başına qiyam eləmişdirsə, təbii ki, imam ona belə gözəl xeyr dua etməzdi, gözəl dua etməzdi. Yəni, təbii ki, bu Muxtara atılan iftiradır. İkinci iftira isə görə Muxtar Kərbalada kömək eləmədi və ona da açıqlama verdim ki, hətta əhlüsünlə mənbələrin qeyd elədim ki, Muxtar həmən vaxtı Kufə qəzamatındaydı, Kufə zindanındaydı. Bunlar isə təbii ki, Muxtara atılan böhtanlardır. İndi Muxtar haqqında ümumiyyətlə qeyd etdiyim kimi əyinmə də gözəl fikirlər söylüyübdü. Baxın, İmam Əli Aleyhisselam Muxtara ayıq deməli şəxs deyir. Muxtara keysan ləqəbi verib. Mənası da ayıq şəxs deməkdir. Deməli, harada keçir? Əllamə Məclisi Bihar-ül-Əm var. Cilid 45, səhifə 344-345. Eyni zamanda İmam Baqir Əleyhisselamın huzurunda Muxtardan söz düşdükdə bəziləri onun haqqında pis danışdı. Bu zaman imam buyurdu, Muxtar haqqında pis söz danışmayın. Çünki o, bizim şəhidlərimizin qatillərini öldürdü, intiqamımızı aldı. Mənbələr, deməli, İxtiyaru Mərfəti Rizal, Şeyh Tusi səhifə 125-127, Zəmiyur, Rüvat, cild 1, səhifə 22 və s. Eyni zamanda İmam Sadiq əleyhissalamın da Muxtar haqqında fikirləri var ki, hansı ki buyurur, Muxtar İmam Hüseyin qatillərinin kəsik başını bizim xanədanımıza göndərdikdən sonra Haşimi qadınları başlarını darayıb həna qoymağa başladılar. Eyni zamanda buyurur ki, Muxtara nə layiq sözlər deməyin, çünki o bizim qatillərimizi öldürüb intiqamımızı aldı. Çətin şəraitlərdə müəyyən miqdarda mal dövləti bizim aramızda bölüşdürdü. Dul qadınlarımızın iqtisadi vəziyyətini səhmana saldı. Mənbələr, Kəşf-i Rizal, səhifə 125-127, Bihar-ül-Əm var, cilid 45, səhifə 343, 386 və s. Deməli, Muxtar haqqında son olaraq onu qeyd eləmək istəyirəm. Muxtar Əhl-i Beyt aşıq olubdur, Əhl-i Beytə sadiq olanlardan olubdur və eyni zamanda fədai olubdur. Muxtar haqqında heç kim nə layiq söz deyə bilməz və desə də həmən şəxsin özünə yapışar. Allah Muxtara rəhmət eləsin və onu Əhl-i Beytlə qiyamətdə məşhur eləsin. Assalamu alaykum və rəhmətullahi və bərəkatuhu.